ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير وعليkum salam ve rahmetullah ve berekatu deməli burada sual verilir Şaban orucu haqqında ki bu ayda hansı gün oruç tutmaq lazımdır hansı günlər tutulur və imsak və iftar vaxtları hansı vaxtlardır yəni Şaban ayının orucu demək Artuq Şaban ayında yeyirs hal-hazırda. Və Şaban ayında istənilən gün oruç tutmaq olar. İstənilən gün, yəni ay e çox hissəsinə oruç tutmaq olar. Yəni ayın 15 gününə, 20 gününə, nə bilir, nə qədər oruç tutmaq olar. Yəni hər gün oruç tutmaq təbii ki, ardıcıl e bəyənilmir, amma Şaban ayında istisna kimi ola bilər. Birinci bir gün oruç tutasan, amma tam ay itmək olmaz. Yəni, şaban ayını tam bütöv tutmaq sünnətə gəlməyəm. Amma çox günlərin tutma haqqında gəlib sünnədə. Və imsak və iftar vaxtları isə təqvimlərdə təqvimlərdə, yəni Ümumi təqvimində göstərilən namaz vaxtlarıdır. Yəni o vaxtları yəni orucu tutmaq və açmaq qaydasına riayət edəsiz inşallah.